Sağ ol. Paylaşın. Sevil. Aygül. Burada. Nermin. Burada. Efsane. Burada. Asya. Burada. Elgün. Burada. Seyrana. Ayla. Burada. Cansu. Burada. Nurana. Burada. Nermin. Burada. Solmaz. Burada. Könül. Burada. Sema. Burada. Panla. Burada. Sevinç. Burada. Kadir. Burada. Sabi. Burada. Kemal. Burada. Oldu. Yeni derse başlamamışlar yaba. Köhne dersin. Ne derecede mermisemsiz? Sual cevabına bunları vermişler. Demeli, geçen dersin sonunda mükemmeldirme şekilde size ben sorular vermiştim. Şimdi hemen suallardan sual cevabı diye türek ne derecede mermisemsiz? Birinci sual. Dersimiz bir de hatırladırak ki bağlamalar hakkında oldu. Bağlamaların yapılığı işlenmesi, çeşitlenmesi, o cümleden taşınması ve çatırılması. Bağlamalar hansı şekilde kabul olur? İki yarlığı ne için istifade olunur ve hangisi yazılır istifade olunur? Buyur. İki yarlığı bağlamanın pozisyonun sol yan hissesinde yapıştırılır. Özellikle pus əməliyyatçısının adı soyadı, imzası qeyd olunur. Bir de təqdimiş təqdiminin əksi olunur. Əksi olunur. Daha ne? Seyranı. Səbəbi ondan ötürüdür ki, həm bağlamanın xarakteri müəyyən edilir, həm də bağlamanın içərisində qadağan olmuş qəmlərdən əşyanın olub-olmaması müəyyən edilir. Bundan əlavə də F2 yarlığı bağlamanın son yarı hissəsində vurulur. Həmin yarlıq da bağlamanın pasportu kimi də tanınır. Bu yarlıqda bağlamanın çəkisi, bağlamanın qeydiyyat nömrəsi, əməliyyatçının soyadı, imzası və post şöbəsinin təqdim ştempilinin əksi vurulur. Düzdür. Tam bu şəkildə. Bağlamaların çatdırılma növləri. Hansı növlərdə bağlamalar sahiblərinə çatdırılır? Buyur, əfsanə. Bağlamalar üç üsulda sahiblərinə çatdırılır ki, bunlar düymana çatdırılma, qoç müəssisəsində çatdırılma və etibar namı vasitəsində çatdırılma. Aha. Çatdırılma zamanı hansı? Çatdırılma zamanı, deməli, bağlama telefon və fərdi bildiriş vasitəsilə sahibinə çatdırılır, bildirilir. Bu bildiriş F22 bildirişi adlanır. F22 bildirişində şəxsiyyət vəsiqəsinin nömrəsi və seriyası, şəxsiyyət vəsiqəsinin kim tərəfindən verilməsi və nə vaxt verilməsi qeyd olunur. Aha. Eyni zamanda mütləq imza, alan şəxsin imzası olunmalıdır. Əyləşdirilir. Daha sonra. Forma 116 koşma ünvanlılardır. Kim ne diyebilir forma 116 koşma ünvanlılardır? Sevinç. Forma 116 koşma ünvanlılardır. Gündelci tarafından yolduğu bağlamanın hazırlanması zamanı. Hansı məlumatlar yazılır?
Ünvan. Gökte indeks yazıyor. Yoksa öyle şey. Bağlamaların rüsum hakkının hesaplanması. Bağlamanın çekisine göre onun rüsumu. Aşkım. Çeki, tutak diye 3 kilogram, 350 gramdı bağlamamız. Bir adet bağlamanın kıymeti tarihler üzere 1.80 kapiden 80 kapidir. Sigorta haqqı isə 40 kapiden hesablanır. Əlavə xidmət haqqı da 40 kapiden. Bir qutunun qiyməti isə 60 qəpik olur. Çəkisi 3 kilogram, 350 qram isə natamam olduğuna görə 4 kilogram götürülür. Onunla vururuq 40 qəpiyə. Niyə 40 qəpiyə vurursan? Çünki tariflər hər bağlamanın qiyməti 40 qəpiyə hesablanır. Demək lazımdır, tarifdə müəyyən olunduğu kimi, bax tarif orada var, görürsünüz tarifləri. Həmin tariflə götürürsən 1 kilogram bağlamanın göndərilmə haqqı 40 qəpikdir. Keşdat 3.20 4.20 4.80 4.80 3 kilogram 350 gramlık çekinin kıymet rüsum hakkı 4.80. Çekisi 3 kilogram 350 gram olan bağlamanın rüsum hakkı 4.80 kapı oldu, müəyyən oldu. Bunlar da hamısı tariflə müəyyənləşir. Yəni tariflər də bax gördüyünüz kimi otağımızda da vurulur. Eyni qaydada poç şöbələri də bax bu qaydadadır. İçində lazım olan bütün məlumatlar var. Tariflərdə, qadağan olan əşyalarda, hansı xidmətlər göstərilir və s. Və tarifə girən abonent əməliyyat zalına daxil olan kimi qızım. Əməliyyatçıdan soruşmamış özü bu məlumatları ala bilir. Yəni elə yerdə asılır ki, həmin tariflərdir, digər məlumatlardır ki, heç kimdən soruşmadan özü baxaraq müəyyən edir ki, hansı əşyanı göndərmək olar, hansını olmaz, tarif bağlamanın çəkisi nə qədərdir, məktubun tutaq deyil qramına görə tarifdə hansı qiymət nəzərdə tutulub və s. Keçəkləş, yaxşı. Sonra kim izah edə bilər? Gəl əfsanə. Bir tane de sen izleyin, nefes hesaplayarak yok, topluyorum.
Evet. Beləliklə, 4 kilogram 200 qramlıq bağlamanın rüsum haqqı 5 manat 20 qəpik. Yaxşı, düzdür. Yaxşı, uşaqlar. İndi yeni mövzumuza keçirik. Yeni mövzumuz açırsız dəftərləri. Başlıq yazırsız. Ciddi hesabat qəbzləri. Ciddi hesabat qəbzləri. Onların uçut və hesabatları. Uşaqlar, mövzuyu keçməmişdən qabaq, mən bu mövzu haqqında bir qədər sizə məlumat edəcəm. Ciddi hesabat qəbzləri ümumiyyətlə bütün xidmət sektorində, o cümlədən də boş müəssisələrində böyük əhəmiyyətə malikdir. Yəni, o ciddi hesabat qəbzləri ona görə adlanır ki, ciddi hesabat qəbzləri onlar əslində ödəniş qəbzləridir. Onlara həmin ödəniş qəbzlərinə ciddi hesabat qəbzləri deyilir. Siz həyatınızda həmin hesabat qəbzləri ilə çox rastlaşmışsınız. Bax, sizə aydın olmaq üçün deyirəm ki, tutalım ki, bir ticarət mərkəzində, bir marketdə nə isə alış-veriş edirsə, sizə çek verirlər. Onu biz çox vaxt çek adlandırırıq. Onun adı Azərbaycanca qəbzdir. Ona da deyilir ödəniş qəbzi. Həmin ödəniş qəbzi eyni qaydada da poçt müəssisələrində istifadə olunur. Poçt müəssisəsi də bilirsiniz ki, xidmət sektorudur, yəni hüquqi və fiziki şəxslərə poçt xidmətləri göstərir. Poçt xidmətləri də bildiyiniz kimi biz artıq keçmişik, 60-dan yuxarı poçt şöbələri fiziki və hüquqi şəxslərə poçt xidmətləri göstərir ki, Həmin xidmətlərdə üç hissəyə bölünür, üç yerə bölünür. Birincisi ənənəvi poçt xidmətləridir, ikincisi qeyri-ənənəvi poçt xidmətləridir, üçüncü də maliyyə bank xidmətləridir. Yəni, bir də təkrar edirəm, 60-dan yuxarı xidmət göstərir. Həmin xidmətlər üçün də mütləq ödəniş qəbzi tərtib olur. İstənilən bir xidmətlər abonent gəlib poçt şöbəsində yararlanırsa, deməli, mütləq ona ödəniş qəbzi tərtib olunmalıdır və ödəniş qəbzi də iki nüsxədə ibarət olur. Bir nüsxəsi verilməlidir abonentə, yəni göndəricəyə, digər nüsxəsi hesabat dövrünün sonunda hesabatlara əlavə olunaraq poçt filialının poçt əməliyyat şöbəsinə göndərilməlidir hesablar kimi. Yalnız poçt şöbələrində sadə poçt göndərişlərinə ödəniş qəbzi tərtib olunur. Ancaq sadə poçt göndərişlərinə. Sadə poçt göndərişlərində poçt şöbələrində çox azdır. Bilirsiniz, siz bunu keçən il keçmişsiniz, yadınızda olmalıdır. Deməli, sadə poçt göndərişləri hansılardır? Sadə məktublardır. Bəzi əskəri poçt xidmətləridir. 7 kilograma qədər olan sekoqramlardır, açıqcalardır, poçt kartlardır. Bunlar sadə poçt göndərişlərdir. Bunların qəbulu zamanı ödəniş qəbzi tələb olunmur. Bax, keçmişik həmin poçt qutusuna sadə məktubu gətirib salırlar və həmin poçt qutusundan demək göndərici poçtla heç bir təmasda olmur. Gəlir poçt qutusuna məktubu saldı və ya açıqca verir. Poçt işçisi
Qıraq doğrudan gəlir, oradan çıxartır və həmin məktubu təyinatı yüzrə göndərir. Ona görə onlara heç bir qəbz yazılmır. Həmin sadə poç göndərişləri də bildiyiniz kimi heç bir qeydiyyata alınmır. Demək, burada belə bir tərif kimi çıxır ki, əgər ödəniş poç göndərişinə ödəniş qəbzi tərtib olunursa, demək, həmin poç göndərişi qeydiyyatlı poç göndərişidir. Qeydiyyata salınması üçün o poç göndərişinə mütləq qəbz yazılmalıdır. Bu, əhəmiyyətlərindən biridir. İkinci əhəmiyyəti, ödəniş qəbzləri vasitəsilə poç müəssisəsinin gəliri mədaxil və məxaric əməliyyatları hamısı şəffaflığı göz qabalıdır. Yəni, ödəniş qəbzi yazılıbsa, ödəniş qəbzlərinin hesabatı zamanı, hesabat dövrü ərzində poç şöbəsinin nə qədər mədaxil əməliyyatı olur, nə qədər məxaric əməliyyatı olur və mədaxil məxaric əməliyyatlarından nə qədər gəlir əldə olunur. Bunlar hamısı ödəniş qəbzi vasitəsi ilə müəyyənləşir. Üçüncü bir əhəmiyyəti ondan ibarətdir ki, həmin ödəniş qəbzlərdir. Ödəniş qəbzləri istənilən bir qeydiyyatlı poç göndərişinin araşdırılmasını, izlənməsini təmin edir. Yəni, ödəniş qəbzində bax, indi ekranda siz görürsünüz ödəniş qəbzini. Ödəniş qəbzində qəbul olunan poç göndərişi üçün lazım olan izlənməsi üçün, araşdırılması üçün lazım olan tüm məlumatlar. Yəni, bax, bu ödəniş qəbzinin bir növüdür. Növlərindən də danışacaq indi. Bu, ÖGB5 ödəniş qəbzləridir. Bu, bir neçə xidməti çıxmaq şərti ilə digər bütün poç xidmətlərində bax, bu ödəniş qəbzindən istifadə olunur. ÖGB5 ödəniş qəbzindən. Ödəniş qəbzinin gördüyünüz kimi nömrəsi var. Vergi Nazirliyi tərəfindən verilmiş bölümü var. Bu, vergi ödəyicilərinin eyniləşdirmə nömrəsidir. Yəni, Vergilər Nazirliyi də bu qəbzlərə nəzarət edir. Aydın olur. İkinci bir əhəmiyyəti dedik ki, həmin göndərişlərin izlənməsi, araşdırılması üçündür. Bax, məsəl üçün, bir poç göndərişi göndərilibsə poçdan, hər bir poç göndərişini bilirsiniz də trayektoriyası var. Hansı prinsipial sxemdə, bax, bütün poç göndərişləri bu sxemdə çəkilən bu tabloda verilmiş sxem vasitəsilə həyata keçirilir. Qəbul göndəricidən alıcıya qədər olan. Qəbul olunur, işlənilir, göndərilir, daşınması, poç daşıma mərkəzinə daxil olması, yenə onun müşahidəçi vasitəsilə təyinat yerinə daşınması və s. gəlir axırıncı alıcı. Deməli, göndəricidən çıxıb alıcıya gəlincə, hansı yolu keçir, hamısı bu sxemdə üzərisində tapır. Bunu biz sizlə keçmişik. Demək, hər bir poç göndərişinin çatdırılma müddəti var. Çatdırılma müddəti. Yəni, tutaq ki, bir məktubdur, sifarişli məktub. Bu məktub göndərilibsə, onun çatdırılma müddəti, deyək ki, Respublika daxilindədirsə, olsun, bax, Respublikanın ucqar bir yerinə 2 gün ərzində. Əgər 2 gündən artıq çəkərsə, alıcı bu məktubu almazsa, o zaman göndərici ona verilmiş ödəniş qəbzi ilə poç şöbəsinə gəlir və məktubun çatmamasını bildirir alıcıya. Və burada görsənir ki, bütün həmin məktub haqqında məlumatlar bu ödəniş qəbzində var. Müştərinin adı, ünvanı, göndərişin növü,
tarixi, qəbul edən poçt şöbəsinin təqdim istəmpilinin əksi, hətta saatına qalmış, rüsum haqqına qalmış, hamısı bu ödəniş qəbzində var. Bundan əlavə, hələ burada göstərməmişik, ödəniş qəbzinin üzərinə göndərişin ştrik kodu da yapışdırılır. Yəni, ştrik koduna qalmış hamısı bu ödəniş qəbzində öz əksini tapıb və asanlıqla da həmin poçt göndərişinin hansı səbəbdən gecikməsi və ya çatmaması asanlıqla sorğu vasitəsilə müəyyən etmək mümkündür. Demək, bir əhəmiyyəti də budur. Digər bir əhəmiyyəti nədə ibarətdir? Digər əhəmiyyəti onunla ibarətdir ki, həmin bu ödəniş qərcləri ilə biz dedik ki, poçt müəssisəsinin gəlirinin şəffaflığı müəyyən olunur, gəlirin də müəyyən olunması, verginin düzgün ödənilməsi deməkdir. Başa düşürsünüz, hər bir vergi ödəyicisi eyni zamanda hüquqi şəxs olaraq poçt müəssisələri gəlirlərindən qanuna uyğun şəkildə, qanunda göstərildiyi qaydada vergi ödəyir. Həmin vergi də dövlət büdcəsinə daxil olur. Əgər hər hansı bir qərz düzgün istifadə olunmuyorsa və ya istifadə olunmuyorsa, deməli bu o deməkdir ki, müəssisənin gəliri gizlənilir, müəssisənin gəlirinin gizlədilməsi də o deməkdir ki, vergi şəffaflığı itir. Yəni, gəlirlə vergi düz mütənasibdir. Gəlir nə qədər artıq olarsa, vergi də bir o qədər artıq olur. Gəliri hansı hissəsə gizlədilsə, deməli, vergidən yayılma alırsınız. Bu da çox ciddi qanun pozuntusudur. Bu məsələ ilə də Vergilər Nazirliyi xüsusi şöbəsi var. Həmin şöbə ödəniş qərclərinə, xidmət obyektlərində istifadə olunan ödəniş qərclərinə nəzarət edir. Vaxtaşırı mütəmadi reydlər, monitorinqlər keçiriblər. Xidmət obyektlərində, sektorində əgər qanunda göstərilir ki, 3 dəfə dalbadal bir məhsə qanun pozuntusuna qərclərlə bağlı yol verərsə, onu müxtəlif məbləğdə cərimələr 4-cü dəfə artır, həmin məhsə üçün cünayət işlədir. Yəni, çox ciddi bir əhəmiyyətə malik olan bir şey. Poçt müəssisələrində istifadə olunan qərclər. Poçt müəssisələrində əsas 3 növ qərclərdən istifadə olunur. Onlar, lapoları qeyd edə bilərsiniz, dəftərinizə ya da qalasınız. Qərclər 3 növ olur poçtda əsas. Ümumi götürəndə 4 növ olur. 4-cü deyir, niyə axırda deyirəm, ondan ayrıca deyirəm. Deməli, bu qərclər, ÖGEB-5 qərcləri, ÖGEB-1 qərcləri və ÖGEB-5 qərcləri. Poçtda istifadə olunan ödəniş qərcləri. Və ya deyə ciddi hesabat qərcləri. Sual verə bilərsiniz ki, mənim niyə bir növdədir, üç növdədir? Onun da öz mənası var. Çünki poçt xidmətləri hamısı eyni qaydada həyata keçirilir. Elə poçt xidməti var ki, bax, bu dəqiqə hesabladınız növdədə bağlamalar, tutar ki, misal gətirir. Həmin bağlamalarda rüsum haqqı hesablanır bağlamanın çəkisinə görə, ədədinə görə, əlavə xidmətə görə, sığorta haqqına görə. Amma elə xidmətlər var ki, yalnız orada ödənişdir. Deyək ki, kommunal xidmətlərin ödənişidir. Kommunal xidmətlərin ödənişində müştəri poçta gəlir, sahibəcin kodunu verir və həmin kod vasitəsilə sərfiyyatı məlum olur və ödənişin həyata keçirir. Aydın oldu. Ancaq bağlamadır, kiçik paketdir, qiyməti bəyan olunmuş məktublardır. Həmin növ poçt göndərişlərinin qəbulu zamanı onun çəkisi, sığortası, əlavə xidməti və s. qeyd olunur. Onlar da qeyd olunmaq üçün
Həmin qəbzdə, bax bu, ÖG5 ki, ÖG5-ə zəhmət olmasın. ÖG5 qəbzin başqa tərtibatda olduğunda burada mümkündür. Onun üçün istifadə olunur. Keçir bir qəbzləri. Digər poç göndərişləri, pul baratları və ya ödəniş şərtli poç göndərişlərində pullar köçürülür, pullar qəbul olunur. Orada pulun məbləği, rüsumu və digər məlumatlar yazılır ki, onun da tərtibatı ona görə bir başqa cürdür. Demək, burada belə formalaşdıra bilərik ki, peçədir qəbzləri, bağlamaları, bütün növ bağlamaları, bütün növ kiçik paketlərin, o cümlədən qiyməti bəyan olunmuş məktubların qəbulu zamanı istifadə olunur. İkinci qəbz, peçəbiş qəbzi pul baratlarının, maniqramların, o cümlədən ödəniş şərtli poç göndərişlərinin qəbulu zamanı istifadə olunur. Qalan digər, biz bəyək dedik ki, alpaq o xidmətlərdir bizim poçda görülən xidmətlər. Hələ burada hamısı yoxdur. Deməli, qalan bütün xidmətlər qəbul olunarkən ÖG5 qəbzlərinə istifadə edilir. Deməli, bu səbəbdən də ödəniş qəbzləri bu növlərdədir. Dördüncü növ, hansı ki deyirdim, bir növdə ödəniş qəbzləri var. O qəbzlərdən demək olar ki, Respublikada çox az istifadə olunur. Bəlkə bugünkü gündə heç istifadə olunur. O qəbzlər forma 3 qəbzlər adlanır. Niyə o qəbzlər də var? O qəbzlər o poç şöbələrində istifadə olunur ki, həmin poç şöbələri ucqar kəndlərdə yerləşir, həmin kəndlərdə internet bağlantısı yoxdur və ona görə də kompüterdən istifadə eləmək mümkün olmur. Belə poç şöbələrində forma 3 qəbzlərindən istifadə olunur, müvəqqəti. Və həmin hansısa poç xidmətini göstərdikdən sonra hesabat dövrü ərzində həmin poçda işləyən işçi mərkəz, rayonun mərkəzə poçuna gələrək forma 3 qəbzlərini həm Azərpoç məhdud məsuliyyətli cəmiyyətində, həm poç filiallarında, həm poç şöbələrində həmin ödəniş qəbzlərini ciddi şəkildə uçotlar aparılır. Bu uçotlar Azərpoç məhdud məsuliyyətli cəmiyyətində Forma 54 jurnallı vasitəsilə aparılır. Jurnal adlanır ödəniş qəbzlərinin uçotu jurnalı. Nömrəsi də Forma 54-dür. Poç filiallarında Forma 53 jurnalı vasitəsilə, nəhayət poç şöbələrində Forma 52 jurnalı vasitəsilə ödəniş qəbzlərinin uçota aparılır. İndi biz o uçotada gələcək. Bax, bu Forma 52 jurnalıdır. Demək, poç şöbələri ödəniş qəbzləri ilə təmin olunmaq üçün poç filiallarına tələbnamə ilə müraciət etməlidir. Yəni, hamısı sənədləşmiş qeydiyyata alınmış qaydada olmalıdır. Demək, poç şöbəsi müraciət edir tələbnamə ilə poç filialına. Bilməlisiniz uşaqlar, hər hansı bir müəssisəyə, idarəyə müraciət olunanda onun hansısa şöbəsinə, hansısa bölməsinə yox, birbaşa şöbənin rəhbərliyinə müraciət olunur. Demək, poç şöbəsinin müdürü, poç filialının müdürünə tələbnamə ilə müraciət edir. Və tələbnamədə iş həcmi nəzərə alınaraq tələb olunacaq ödəniş qəbzlərinin növləri, sayları göstərilir. Tələbnamə qeydiyyatlı şəkildə olmalıdır, qeydiyyatlı. Yəni, qeydiyyatlı, bilirsiniz siz, qeydiyyatlı, bax, dəyətdə dedik, qeydiyyatlı poç xidmətləri var, sadə poç xidmətləri var. Qeydiyyatlı, o deməkdir ki, tutalım ki, götürüb telefonla zəng edir, poç filialından hansısa ödəniş qəbzini xahiş edə bilməz ki, bu ödəniş qəbzini göndərim. Bu qeydiyyata alınır. Qeydiyyatlı olduğundan həmin tələbnamələr üç şəkildə göndərilə bilər.
sifarişli xidməti məktub vasitəsilə, sifarişli xidməti telegram vasitəsilə və ya telefonogram vasitəsilə. Bu xidmətlərin üçü də qeydiyyatlı xidmətlərdir. Yəni, həmin növdə göndərişlər qeydiyyatı alınır. Demək ki, bir də təkrar edirəm, ya sifarişli xidməti məktub vasitəsilə və ya sifarişli xidməti telegram vasitəsilə və ya telefonogram vasitəsilə. İndi sifarişli xidməti məktub, xidməti telegram bunları biz keçmişik bilirsiniz. Bəlkə sizə aydın olmayan telefonogram olabilir. Telefonogram nədir uşaqlar? Telefonogram deməli telefon zəngidir, ancaq o telefon zəngidir ki, o telefon zəngləri xüsusi jurnalda qeydə alınır. Saat neçədə olur, hansı məlumat göndərilir. O göndərişə telefonogram deyilir və telefonogram özü də qeydiyyatlı boş göndərişdir. Demək, göndərilən tələbnaməni poçt filialının müdürü qəbul edir. Tələbnamə ilə tanış olur. Görürüz ki, tutaq ki, 12 sayılı poçt şöbəsi növləri göstərilib, sayları göstərilib, bu qədər qəbz tələb edir. Məlumatlanandan sonra üzərinə öz dərkənarını, yəni rezolyusiyasını qoyub, ünvanlayır təyinatı üzrə. Onun da təyinatı baş xəzinədir. Baş xəzinəyə gəldikdə uşaqlar, baş xəzinə demək, milli xarici valyutalar, qiymətli kağızlar, ödəniş kağızları, dövlət poçt ödəniş nişanları, ştrix kodlara nəzarət edən bir şöbədir. Yəni, xəzinədə nə olur? Ancaq valyuta, xarici valyuta, milli valyuta, onlarla da bərabər bax dediklərim, eyni zamanda bu hesabat qəbzləri olur. Bu o deməkdir ki, hesabat qəbzləri, dövlət poçt ödəniş nişanları, qiymətli kağızlar həmin milli və xarici valyuta ilə bərabər tutulur. Yəni, ekvivalentdir. Necə manat, elə də bu hesabat qəbzləri. Bu dənə-dənə, bir dənəsi də uçuqdan hesabatdan yayılmalıdır. Yəni, pula bərabər. Deməli, baş xəzinə tələbnaməni qəbul edir. Tələbnamədə göstərilən növlərdən, saylardan ödəniş qəbzlərini hazırlayır. Həmin ödəniş qəbzləri ən azı iki xəzinədarın iştirakı ilə hazırlanır və onun sənədləşməsində, oradakı formatör müşahiyyət vərəqəsi yazılır, form 16 qayməsi yazılır. O sənədlərdə forma 17 yarları bəlkə edilir qiymətli kisənin üzərinə. Onların hamısında iki imza olmalıdır. İki imza. Ya baş xəzinədarla bir xəzinədarın, ya da iki xəzinədarın imzası olmalıdır. Yəni, bu o deməkdir ki, iki nəfərin iştirakı ilə həm pullar, həm xarici valyuta, həm yəni xəzinə şöbəsinə aid olan bütün aid olan vəsaitlər iki nəfərin iştirakı ilə həll olunur. Yəni iki nəfər, çünki orada elə bir şey olan qiymətlidir. Bir nəfərə hər şey sübut oluna bilməz, mütləq orada iki nəfər iştirak eləməlidir. Həm qəbulunda, həm təmin edilməsində. Aydın oldu. Demək, hazırlanır ödəniş qəbzləri. Hazırlanmış ödəniş qəbzləri üçün forma 4 müşahiyyət vərəqəsi yazılır, 3 nüsrədən imarət. Forma 4 müşahiyyət vərəqəsi nə deməkdir? Həmin vərəqədə, deməli, burada həmin vərəqə var, göstərəcəm. Forma 4 müşahiyyət vərəqəsi, bax, bu vərəqədir ki, bunun əvvəlində verilən suallara cavablar yazılır, arxasında isə arxa tərəfində.
həmin gənclərin növləri, sayları, dəstlərin sayı qeyd olunur və aşağıdan iki nəfər xəzinədar qol çəkir. Bu üç nüsxədən ibarət tərtib olunur. Tutaq ki, belə bir şey, PÇ 5 qəbzi birinci nömrədən 300-cü nömrəyə qədər sahada deyirəm. Bunlar 6 rəqəmli olur. Birinci nömrədən 300-cü nömrəyə qədər 300 ədəd. Ögey 5 qəbzi birinci nömrədən 1000-ci nömrəyə qədər 1000 ədəd. Bu biri PÇ 1 qəbzi birinci nömrədən 500-cü nömrəyə qədər. Onlar ardıcıl nömrə ilə alınır. 500 ədəd və s. altına da imza çəkilir. Hazırlanmış ödəniş qəbzləri qiymətli kisələrə qoyulur. Kisələrə qoyularkən də həmin kisələrin yəni ödəniş qəbzlərinin yanına bax tərtib olunmuş bu müşahidə formada müşahidə vərəqəsinin iki nüsxəsi qoyulur. Bir nüsxəsi qalır baş xəzinədə. Qiymətli kisə haqqında biz keçmişik. Qiymətli kisə brezent materialdan olur. Onun ağzı xüsusi dəmir qurğusu var. Dəmir qurğuya dəliklər var ki, oradan diplər düyünləndikdən sonra möhürün dipləri salınır. Bax, onun şəkili mən sizə göstərmişdim, bir daha göstərəm, bax buna. Sunguç möhürdən. Deməli, bir üsulu budur. Boğazı bağlanır, diplər yanılır, forma 17 yanılır. Demək, bax, üzərinə belə bir yarlıq yapışdırılır qiymətli kisənin. Görürsünüz, burada bir dairə var, bir kvadrat var. Həmin ödəniş möhürün ipləri bu dairənin içərisində gətirilir. Üzərinə möhür vurulur, sulquç möhürü. Sulquç belə bir materialdır ki, tez bir zamanda əriyir, az temperaturda və bir neçə saniyə ərzində də bərkiyib, bərkalıb keçir. Sulquç dökülür bu dairənin üzərinə, iplərin üzərinə və baxdı da sulquç möhürlər. Dəmirləndi bunlar. Möhür onun üzərinə basılır, bir neçə saniyədən sonra həmin material bərkiyib, kristal olur, yəni bərkalıb keçir. Bu olur onun möhürü. Bax, bu kvadrat isə Borç şöbəsinin təqvim iştəmbiri üçündür. Bizdə indi burada təqvim iştəmbiri var, ondan istifadə edəyəsiniz, görürsünüz. Burada borç şöbəsinin təqvim iştəmbiri olur. Və burada haradan haraya bir sayılı borç filialı, kisənin nömrəsi, bir də kisəni hazırlayan işçinin imzası. Demək ki, ikinci bir variantı. İkinci bir variantı, bax, belə bir xüsusi qurğulardır. Hansı ki, bu dəqiqə biraz sulquçdan çox istifadə olunur. Ümumiyyətlə deyim ki, həmin sulquç ən çox istifadə olunur dəmir yolunda, bir də boş məsələlərində. İkinci belə bir qurğu var, qiymətli kisənin və ya sulortalı kisənin boğazın bağlanmaqdır. Bu qurğuda elə qulum kimi bir şeydir. Deməli, bu belə salınanda ördələr. Bir istiqamətə gedir, lazım olan görə. Sonra onu dağıtıb çıxartmaq mümkün olur. Yalnız kəsib çıxartmaq olur. Deməli, bu özü də bombra olunur. Üçüncü bir soru var, plan 1. Belə boş şöbələrdə var. Halsı ki, ona deyirlər plan 1, xüsusi yumuşaq quruluşun materiallardan qlombları var ki, onlar xüsusi qurğu ilə sıxılır və qlombun üzərinə qoşqun indeksi, qoşqun adı və eyni zamanda qlomb şəkildə qiymətli kisənin bağlıdır. Deməli, budur qiymətli. Bu vəziyyətdə qiymətli kisə bağlandı, üzərinə forma 17 yarlığı yapışdırıldı, dərk edildi. Ondan sonra qiymətli kisə üçün forma 16 qaynəsi tərtib. Forma 16 qaybası. Forma 16 qaybası da keçmişsiniz siz. Kimsə deyə bilər forma 16 qaybası. Demən görək. Forma 16 qaybası bağlamaların müqayidəsi zamanı tək bağlamaların yox.
tüm göndərişlər idi. Sən indi bağlamalar, keçəndə bağlamalar haqqında okumuşsan, bütün istismar materiallarının, boş göndərişlərinin tətil verilməsi alınmasının zamanı mütləq qayma yazılmalı. Həmin qayma da boş şöbələrində adlanır, formalar. Deməli, forma 16 qayma yox. Ha, forma budur. Forma 16 qayması iki nüsxədə ibarətdir. Həmin istək üçün. Tərtib olunma qaydası da belədir. Hər adam haraya, tutaq ki, 5-8-dən bir sayda pozitiv yanına qiymətli kisə, kisənin nömrəsi. Bu da hərəkət sxemi. 5-8-dən bir birə pozitiv yanına. Yəni, bu şəkildə iki nüsxədə ibarət tərtib olunur. Eyni zamanda həmin qiymətli kisə, qiymətli kisə inkasator vasitəsi ilə tərtib verilir alınır. Yəni, onu kimsə gəlib götürə bilməz, digər şəxs apara bilməz. Yalnız inkasator bu işlə məşğul olur. İnkasator onu yenə də forma 24 marşrut qayması ilə tərtib alır. Bak, budur. Forma 24 marşrut qayması ilə tərtib alır. Forma 24 marşrut qaymasında kisənin sayı yazılır yalnız. Bax, bir söz deyim, inkasator apardı və tərtib verdi, tərtib aldığı kisələrin içərisində nə apardığını, nə tərtib verdiyini, nə tərtib aldığını bilmir. Yəni, onun üçün sir döyür. O, inkasatora aid olan bir şeydir sadəcə. İnkasator kisəni tərtib alır, qiymətli kisəni. Kisənin kisəyə vizual baxış keçirdir. Onun sökük, harasındasa cırığının olub olmaması və ya mühürün zədəni olub olmamasını yoxlayır. Təhvil alıb, zədəni olmayan vəziyyətdə, elə vəziyyətdə də təhvil edir. Artıq onun içində qiymətli kağız aparır, milli valyuta aparır, boş ödəniş nişanı aparır, ona aid yapıyoruz. İnkasator yalnız inkasatora aid olan kisənin normal şəkildə olmalı, yəni mühürünün zədəli olmamalı, bir də vizual baxışda kisədə hər hansı bir nöqsan olmalı. Demək, bax, bu marşrut qayması ilə bu adlanır forma 24 marşrut qayması. Bu forma 24 marşrut qayması ilə bax, tərtib olunması da bu qaydalardır. Baş xəzinədən inkasator tərtib alır və borc şöbəsinə aparıb təhvil verir. Təhvil alarkən marşrut qaymasının üst tərəfində inkasator öz vəsiqəsinin nömrəsini qeyd etməklə imza atır ki, kisəni, qiymətli kisəni bir ədəd, bax, burada yazılıb bir ədəd, ola bilər iki ədəd olsun, ola bilər beş ədəd olsun. Təhvil aldım, təhvil də verəndə bu marşrut qaymanın arxa tərəfində qeyd etməklə, orada da artıq borc şöbəsinin müdürü və ya məsul işçisi imza atır və borc şöbəsinin təqvim işləminin əksinə vurur ki, qiymətli kisəni təhvil aldı. Aydın oldu. Deməli, həmin ödəniş qərzləri dediyimiz kimi bu qaydada daxil olur borc şöbələrinə. Borc şöbəsinə daxil olmuş ödəniş qərzləri təhvil alınma qaydaları, inkasatorda yox, ümumiyyətlə təhvil götürülməsi. İndi mən onu sizə başa salacaq. Deməli, o kisə, qiymətli kisə o qaydada açılmalıdır ki, mühür zədələnməsin. Yəni, o kisənin ağzı açılanlar mühür zədələməsin, qoşdışıcı. Əgər mühür zədələnərsə, kisənin içərisində hər hansı bir çatışmazlıq olarsa, onda həmin məsuliyyət qalır boş dişçisinin üzərində. Aydın oldu. Ona görə onun içərisi sayılmamış, hesablanmamış o möhürü zədələmək olmaz. Möhürü də zədələməmək üçün, bax, deyək, budursa, bu qurğudursa, bunu elə bir yerdən kəsməlidir ki, bunun bu hissələri, bunun bura girən hissəsinin üstündə də qalsın. Ki, bax, belə bütün şəkildə almışam.
veya surguç mu öldü sabah gösterilir burada. İpleri bile kesilir surguç. Forma 17 yarların üzerinde zedelenmemiş halde saklanır. Senin içerisi için o kadar forma 4 müşahit vergeleriyle yüzleştirilir. Biz bayağı dedik ki forma 4 müşahit vergesinden gönderilen ödeniş kartlarının növleri, sayıları qeyd olunur. Birinci sayıların növlerini hesaplayıp yüzleştirir. Görür ki ve müşahiyyat vergesiyle, yani forma 4'le uygun gelir. Ondan sonra mühürü davetleyebilir. Demek ödeniş gemisi tehdit götürüldükten sonra onun uçotunun aparılması için forma 52 jurnalına dersin evvelinde demiştik. Forma 52 jurnalına istifade edilir. Yani orada onun uçotu hareketi hemen jurnalda geliyor. Bak bu forma 52 jurnalının nümunesidir. Jurnalın özü de bizde çok şekilde orada var. Burada ne yazılır? Bak görürsünüz. Gənclərin daxil olduğu tarixler. Ta ki 15-11 ay 2022 ildə. Gənc daxil olur. Gəncin adı, yəni növrü. Fikir bir gənci. Gənclərin nömrələri 630-001'dan 630-300'e kadar. Deməli bu nə qədər edir? Bunu hesablamaq üçün 630 3 dənə 0'dan 630-300'ü çıxırsa. Deməli həmişə bunu hesablayanda uşaqlar olur. Boşda da təcrübəsiz işçilər olur ki, onu hesablayanda sərf hesablayır. Çıxanda bax bu 300'dən biri çıxırsan sıfırı, çünki bu bir də sayın içindədir, aydın oldu. Deməli 630-3 sıfırdan çıxırsan 630-300'ü. Qalır 300 ədəd. Deməli çıxanda bu sayın hesablamaq üçün, bax bu birinci nömrədən 300-cü nömrəyə qədərdir. Bunun neçə ədəd, neçə komplekt olmalı bilmək üçün 300-dən çıxmalısan, bax bunu, bu rəqəmdən çıxmalısan bunu. Çıxmaq üçün də bir az götürürsən həmişə, çünki bu bir də hesabın içindədir. Oldu 300 ədəd. Bu aynı axırına qalan qalıqdır, buna gələcək. Qəbzlərin iş yerindən verilmə tarixi. Deməli, qəbzlər o şöbəsində elə məlumat üçün deyim ki, pulla biz dedik ki, ekvivalentdir. Milli valyuta ilə, xarici valyuta ilə, həmin qəbzlər, o şöbədən iş nişanları, onlar yanmayan şeyhlərdə saxlanılır. Pul kimi bir şeydir. Onların hər biri sayı, elə hesab edin ki, onun birinin olmaması, pulun olmaması. İş yerlərində olan həmin bu forma 52 kitabı vasitəsilə verilir ki, uçotu aparıla bilsin. Bax, iş yerinə verilmə tarixi 18-11 ay, peçəkli qəbzi 630-001'dən 630-230'a qədər. 630-230'a qədər. Deməli, bu 230 ədəd. Eyni qaydalarda digər qəbzlər, bax, uçot bu qaydalar. Uçotun yoxlanılması da bu qaydada hesablanır. Bax, bu axırıncına gəldikdə bir ayın sonuna qalır. Ayın birinə qalır. Yəni, ya bu ayın sonuna, ya da bu ayın birinə. Deməli, 300 ədəd qulur. Ondan 200 əvladan ki, iş yerində təhvil verilir. Deməli, ayın birinə qalıb 70 ədəd. Aydın oldu. Belə. Bax, forma 52 kitabı bu qaydada aparılır. Bu qaydada aparılmaqla da hər ayın birinə və ya ayın sonuna olan qalıqlar müəyyənləşir ki, nə qədər həmin qəbzlərdən, hansı növ qəbzdən nə qədər qalıqlar. Demək, bu uçotudur. Uçotla hesabatın fərqlənir. Bax, bunu da sizə başa salır. Bir var uçot, bir var hesabat. Onu çox yerdə, mən deyim ki, işçiləri də, təcrübəsiz işçiləri bir qədər bilirlər. Bir-birinə yaxın olduğundan çox vaxt olur ki, çoxla hesabatı qarışdırılır.
Bu çox həmin qəbzlərin, söhbəti qəbzlərdə aparılır. Qəbzlərin hansı növdə, hansı sayda daxil olmasıdır və hansı növdə, hansı sayda istifadə edilməsidir. Amma hesaba həmin qəbzlərin hansı növ boş xidmətlərində istifadə olunması və ləğv olunması orada rüsumların düzgün hesablanıb-hesablanmaması, imzaların olub-olmaması, imzaların eyniliyi həmin qəbzlərdə, tərtibatın tam doğru şəkildə olunması və digər orada çox səbəblər var. Həmin ödəniş qəbzinin kompüterə düzgün vaxtında işlənməsi, bax, bunlar hesabatlardır. Aydın oldu. Yəni, bir-birindən fərqli şeylərdir. Demək, eyni qaydada da biz mühazirənin əvvəlində dedik ki, belə uçur, poçt filiallarında forma 53 jurnalında, Azərpoçt MMC-də, yəni milli aparatımızda forma 54 jurnalında. Orada baxdılar ki, Azərpoçt Mərkəz Məsuliyyətli Cəmiyyəti 1000 ədəd hansısa ödəniş qəbzindən poçt filialına təhvil edibsə, deməli, öz forma 54 kitabında onu qeyd etməklə növbəti ayın birinə qalığını çıxardırdım. Bu qədər plan ilə təhvil verdim, bu qədər məndə qalıqda qalıq. Təhvil aldı, uçotun apardı forma 52 jurnalı vasitəsilə. Təhvil verdiyi ödəniş qəbzlərini, məsəl üçün əməliyyatçı günün əvvəlində təhvil aldı forma 52 kitabı ilə, jurnalı ilə. 100 ədəd ödəniş qəbzi, onun 80 ədədin, 80 ədədin istifadə elədi müxtəlif poçt xidmətlərində, 20 ədədi istifadəsiz qaldı. Həmin qalan o 20 ədəd istifadəsiz, istifadə olunmayan ödəniş qəbzləri artıq forma ERIN 42 arayışı vasitəsilə, o kassa arayışı keçmişdir. Bax, o arayışda qeyd olunmaqla təhvil verilib poçt şöbəsinin müdürünə hesabatlandı günün sonunda. Və həmin poçt şöbəsinin müdürü də onu yenə də yanmayan seyfdə növbəti günə saldırdı. İndi hesabatlara keçək, hesabatlardan danışaq. Bu da çox əhəmiyyətə malik olan bir şeydir. Həm uçotu, həm hesabatları. Hesabatları poçt şöbələrində ödəniş qəbzlərinin, ciddi hesabat qəbzlərinin hesabatları 5 günlük hesabatlar adlanır. Hər 5 gündən bir, deməli, poçt şöbəsi poçt filialı qarşısında, daha dəqiq desək, poçt filialının poçt əməliyyat şöbəsi qarşısında hesabatların hansı qaydada istifadə edib etməməsi haqqında hesabat verir. Deməli, onun üçün də 5 günlük hesabatlar mövcuddur poçtda. 5 günlük, deməli, bu ayda düşür 6 dəfə. Həmin günlər necə hesablanır? Bax, hesabat 1-dən 5-inə qədər olur, 6-sından 10-una qədər olur, 11-dən 15-inə qədər, 16-sından 20-sinə qədər, 21-dən 25-inə qədər, bir də 25-dən ayın axırına qədər. Deməli, ay ərzində ödəniş qəbzlərinin hesabatı ayda 6 dəfə hazırlanır və göndərilir poçt filialına, poçt əməliyyat şöbəsinə. Həmin hesabatlar indi sizə verəcəm həmin hesabatlarda. Siz də elə deyəcəm, siz də deyəcəksiniz. Bax, bir dəfəli uşaqlar sizə həm hərəkətcədlər. Həm forma 52 jurnalıdır. Həm də indi sizə verəcəm ödəniş qəbzlər. Onların istifadə qaydasınız. Bu forma 52, bu hərəkətcədlər anlatdı. Bu forma anlatdı.
Baktım, kiranın ha. Biri forma 52, bu çok kitabıydı şunlarda dedi de. Bu ödeniş kebzlerinde, bak ÖGB5 ödeniş kebzler. Bu ödeniş kebzlerinin orijinalıdır, bak uşaklar, kulak asın. Ödeniş kebzi bir deste, bir deste 100 komplekt olur. Yani bir paçkada 100 komplekt olur. Bir komplekti iki nüskadan ibarətdir. Deməli bir ödəniş qəbzi, siz onu artıq neçə dəfə eşitmişsiniz başqa mövzularda. Ödəniş qəbzi iki nüskadan ibarət olur. Bax fikir verin. Bax bu ikisi. Bir qəbzdir. Bir qəbz. Görürsünüz, bunların rəngləri də başqadır. Biri başqa rəngdədir, biri başqa rəngdədir. Bunların nömrələri, yönləri, seriyaları hamısı eynidir. Deməli, bu bir komplektdir. Ödəniş qəbzində tərtib olunanda, bax bu hissəsinə əsli deyilir, çünki burada yazılır. Həmin yazı kopya şəklində, surat şəklində bu sarı rəngə, çəhrayı rəngə keçir. Amma bu o deməkdir, bura karandaşı oxşadan şeydəndir. Ancaq o deməkdir, o yazı pozulmur. Bax, lap yoxlaya da bilərsiniz. Surətin də pozmaq mümkündür. Özü də ödəniş qəbzi qanunda da belədir ki, ödəniş qəbzinə düzəliş, korreksiya, heç nə eləmək qaralama olmaz. Əgər bu ödəniş qəbzi qaralandısa, nəyisə orada düzəliş olunursa, həmin ödəniş qəbzi mütləq ləğv olunmalıdır. İndi ləğv olunmanın da qaydaları, hansı qaydada ləğv olunur, onu da sizə deyəcəm. Bax, indi gəl ayla bunları köməklə mənə paylar. Demək, bu nömrələr ardıcıldır. Sən oradan başlayırsan, bax bu əştab bildi, sonra gələcək əştab, gəştab, ardıcıl getdilər. Hərəsinə iki dənə, bax. Bu biri əslidir. Al o da, al o verin bu başqanı. Bax bu, bu ikisini götürdü. Biraz çoxdan qalır bu aralanır. Ancaq bu bir-birinə yapışıqlı olmalıdır. Götürdünüz hərəkət cədvəllərini. Demək sizə həm bu çotun hesabatın aparılması üçün hərəkət cədvəllərini payladın. Bax bu qeydlərə aparın hərəkət cədvəllində. Sonra axırda da uşaqlar, nə aydın olmasa deyin, o möhkəmləndirmədən bir iki nəfəri çağıracaq, diqqətlə qulaq asın. Bu hesabatı boş xanələrdə doldursunlar, görək ki, başa düşürlər dedi. Başa salıram ki, bax bu ödəniş qəbzlərinin hər iki nüsxəsinin arxasına təqdim işləyilir, əksik olunur. Bax bu da təqdim işləyilir. Birinə məqlumuna kimi vururam uşaqlar. Siz də bilin, bax arxa tərəflər. Tərtib olunandan sonra çövürürsünüz arxa tərəfini, hər ikisinə təqvim ştempili vurursunuz. Təqvim ştempili də bilirsiniz də nədir? Həm tarix var, həm hansı poç şöbəsində bu poç xidməti qəbul olunur, poçun indeksi, yəni bu həm də tarix. Belə, qalsın, götürərsiniz. Thank you.
Yazın. Yazdınız mı bunu? Yok değil. Hele o biriler de yazsınlar. Çiçek örgenlerden. Bak hesabat var da sizi başa saldım. Bu kaydaları dövrün sonunda hesabatlar. Yazın, yazın siz. Gebzler üzere, gebzlerin istifade olunan gebzler, velev olunan gebzler. Bu analitik hareket cedvelinde yazılır. Ve hareket cedvelinde birlikte poştana geçiyorsunuz. Uşaklar, siz yazın hem de kulağınız bende olsun. Bir de ne demek istiyorum? Siz yani hamımız bilirsiniz. Bizim kollecin saytında dersliğimiz var. Müelliflerden biri de Oktay Mühendir, biri de özümden. Hemen derslik hem kollecin saytında var, hem bizim kollecin kitapkanasında var, hem de prezident kitapkanasında var. Girip etraflı, diğer mevzular gibi bunu da etraflı kitaptan da okuyabilirsiniz. Bütün elektron versiyası ayağlı şekilde kitapkanada var, elektron versiyası da hem kollecin saytında hem de prezident kitapkanasında var. Demek ki uşaklar, növbəti dərsdə inşallah, mən sizdən analitik hərəkət cədvəlinin və forma 52 kitabının tərtib olunma qaydasını eyni zamanda bax, ödəniş gəbzlər. Ödəniş, ödəniş gəbzlərini soruşacaq. Mövzu geniş mövzudur. Demek olar ki çalıştım ki tam əhatə edeyim. Ama yine deyirəm, əlavə nə? Demek olar ki tam əhatə edeyim. Yani biraz da geniş şekilde kitaptan tövsiyə edirəm ki, ya elektron formada, ya belə kitaptan da götürüb əlavə məlumatlar almaq üçün. Yani mövzu özü de büyük ve büyük əhəmiyyətə malik olan biliyorsunuz. Bak, bu ödəniş gəbzləri. Buna belə də ciddi sahibdir. Müştərinin adı soyadı, ödəniş gəbzləri. Bak, elə yazın ki, düz aldı, üst aldı, düz buyur ki, altta da düz düşdü. Müştərinin adı, öz soyadınızı, adınızı yazın. Bak, bu məzmun yerində məzmun. Hansı poç göndərişi olduğunu demək. Biriniz sifarişli məktub yazın, biriniz bağlama yazın, biriniz kiçik paket yaza bilərsiniz. Aha, yazdınız. Sonra saat yerində yazın, bir saat tutar ki 10:25, biri yazsın 12:50. Məbləğ yerində də rüsumu yazırsınız. Özünüzden tutar ki, 6 manat bekledik. Cem yerinde hemen 6 manatı sözle yazırsınız, 40 kapı yine rəqəmlə yazırsınız. Yazdınız. Demek 6 manatı sözle yazırsınız, 6 manat. Kapı ise rəqəmlə. Ha bak, cəmi məbləğ. Sonra icraçı yerində yazırsınız, əməliyyatçı, yenə bir soyad yazırsınız. Əməliyyatçı, bütün yazmasa sonra əməl yazın, bir soyad yazın. Altta da tarih yazın. Yazdınız. Tarih yazdı, özümden bir tarih yazdı. Ne tarih istiyorsan? Bugün üç tarih yazdı, ben iki tarih yazdım. Kimin 22? Bak,
Uşaqlar, belə yazmağı bilməyəndə göndəricidən əlavə xidmət haqqı tutulur. Aynı oldu. Deməli, siz bunu hansısa müştəri, abonent gəlib tərtib edə bilməyəndə. Keçdiyimiz zaman o əlavə xidmət ona görə tutulur. Poçt işçisi onun blankını, ödəniş qəbzini yox, ödəniş qəbzi heç kimə verilmir. Blank doldurula bilməyəndə, doldura bilməyəndə poçtun işçisi ona kömək edir və ona görə əlavə xidmət haqqıdır. Tarifə uyğun, belə yox ki, özündən qiymət alsın. Bax, yazdınız, bunu tərtib edə biz. Görürsən, bura biraz zəif düşür. Elə basmırsan ki, Ruska. Biraz bunu bərk basın, ha? Çox zəif basın, düşür, ancaq görünürsə düşür. Bax, belə bu da kopiyasıdır. Bunun da hər ikisinin arxasına təqvim ştempilinin əksini vurursunuz. Göndər. Bura da vurursan, bura da. Demək, bu ödəniş qəbzini tərtib etdim. Ha. Ha, uşaqlar, bununla da dərsimizi yekunlaşdırırıq. Növbəti dərsə də dediyim kimi, demək, analitik hərəkətlərini sizdə var, hesablanma qaydasını qurmayalım ki, jurnalın hesablanma qaydasını bir də ödəniş qəbzinin tərtib olunmasını hazırlaşırsınız əsas. Mən belə, olur. Qalan da nə qalıqlarsın, nə və eyni zamanda müəllif kollektivinə təşəkkür edirəm. Vaxtlarımın ailəklərim oturub var. Bir de Oktay müəllimə xüsusun təşəkkür edirəm ki, təsdiq edirəm. Sağ olun. Sağ olun. Sağ olun.